Dedi ki, Özbəkistanda Azərbaycan kinosu günləri keçirilir və bununla bağlı, mövzuna bağlı əlbəttə ki, bizim səyyar studiyamızın qonaqları var. Böyük məmnuniyyətlə biz onları artıq dəvət edirik. Xoş gördük, sabahınız xeyir olsun. Çox nikmin və müsbət enerjili insanlardır. Hardasınız, rahatdır. Buyurun, əyləşin. Şadıq sizi salamlamağa. Və qonaqlarımız Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin böyük məsləhətçisi Almaz xanım Sultanzadə və əməkdar incəsənət xadimi Mirbala Səlimlidir. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Bir dəqiqə ki, biz sentyabrın 23-dən 26-sına dək gerçəkləşən bu layihədən söhbət açırıq və əminliklə deyə bilərik ki, uğurla reallaşdı. Doğru mu düşünürük? Doğrudur. Sentyabrın 21-dən 28-inə dək Daşkənddə artıq ikinci dəfə idi ki, Azərbaycan kinosu günləri keçirildi. Biz Özbək tamaşaçılarına son illərin istehsalı olan 4 bədii və 5 sənədli filmi nümayiş etmişik. Bəs bizdə niyə bu rəqəmlər belə azaldı, bunlar əgər çox idisa? Mütləq şəkildə bunu belə demək lazımdır, çox sağ olun, kömək elədiniz. Aha, buyurun, hamısam. Bizim çox istedadlı, yaradıcı insanlar bizim nümayəndə heyətinin heyətində idi və açılış günü Daşkəndin ən böyük və müasir tamaşa salonlarından olan Zarafşan zalında kino günlərinin təntənəli açılışı keçdi və biz bu günləri Mirbala Səlimlinin Qırmızı Bax filmi ilə başladıq. Aha, çox gözəl. Bilirik ki, orada rəsmilər və eyni zamanda tanımış simalar da təşrif buyurmuş, yəni yüksək səviyyədə gerçəkləşən bir layihə idi. Bəli. Və görür ki, təəssüratlar hələ də təravətini itirməyib. İndi bizim əməkdaşlarımız xahiş edəcək ki, sizə deyək ki, mikrofonu biraz yaxın tutarsınız. Biz bunu öncədən elədik. Mən deyim ki, çox böyük təəssüratımız oldu və ən gözəl bir haldır ki, Özbək sənətçilərinin Azərbaycan sənətçilərinə çox böyük hörməti var. Ümumiyyətlə, Azərbaycana çox böyük hörmət var. Və tanışdılar. Bəli, bəli. Ona görə ki, hələ bir az tarixə müraciət eləsək, 20-ci əsrin əvvəllərindən bizim rejissorlar tamaşalar qoyublar Özbəkistana. Özü də ki, mən sizə deyim ki, hər çıxışlarında deyirdilər ki, bizim teatrın, bizdə sənətin formalaşmasında, rejissorluq sənətinin, aktorluq sənətinin formalaşmasında məhz Azərbaycan sənətçilərinin çox böyük rolü olub. Nə yaxşı bunu vurğulayıb? Bəli, bəli, tez-tez Ələsgərovun adını çəkirdilər. Ələsgər Ələsgərov böyük bir pedagog, sənətçi olubdu və Özbəkistanda fəaliyyət göstəribdi. Sonra Sidqi Ruhullanın adını tez-tez çəkirdilər, çünki orada Nadir Şah əsərini qoyub, Nəriman Nərimanovun Leyli və Məcnunu səhnələşdirib və özü də Məcnun obrazını oynayıb. Sonra Mirəl Əkbər Talışinskinin adını çəkirdilər, Hüseynqulu Sarabskinin adı çəkilirdi. Bu sənətçilər o əsrin əvvəlində çox böyük rol oynayıblar teatrın formalaşmasında Özbəkistanda, həmçinin də rejissor sənətinin və sonradan ki, təbii ki, kinematografiya yaranandan sonra həmin o insanlarda həmçinin də kino işinin Özbəkistanda yer almasında, yəni ki, böyük kömək ediblər. Ona görə də hər sözdə, hər görüşdə bu sözləri onlar deyirdilər və biz də deyəndə böyük fəxarət hiss etdik. Bəli, bizə nə xoş ki, onlar bizim bu Azərbaycan incəsənətinin layiqli nümayəndələrini özünə örnək götürüblər. Nümunə maya qayrı incir seçiblər. Bəli, bəli, bəli. Və təsadüfü deyil ki, elə Azərbaycandan gedən kinematografçılar orada ustad dərslərdə keçdi də, səhv eləmirəm bizdə olan məlumata görə. Ustad dərslərimiz oldu. Yəni, davam edir. Onların Azərbaycan kinematografçılarından öyrənləsi hələ çox şey var. Bizim sənətçimiz Ayaz Salayevin, Şamil Əliyevin, bir də mənim ustad dərslərim oldu. Çox bəyənildi. Və bizim həmi Ayaz müəllim, həmi Şamil müəllim, həmi mən, biz özümüz böyük bir zövq aldıq görüşdən. Çünki gözləri görürsən, aydın
O interaktiv şəkildə olan ünsiyyətdən bu emosiyalar təkrar ki, öyrənmək istəyən, can atan o gənclərin gözlərini görəndə təbii ki, adamın ürəyi açılır. Hələ çox şey demək istəyirsən, bir, mən onu da deyim ki, artıq məndə bir hissə belə elektron ünvanlar var. Mən onlara ədəbiyyat göndərməliyəm. Bəli. Əməkdaşlıq davam edir. Əməkdaşlıq davam edir, təbii. Elə bunu soruşacaqdı ki, hər görüşdən sonra sıx əməkdaşlıq əlaqələri yaranır və artıq siz bu haqda bəhs ediniz. Amma düşünür ki, digər istiqamətdə var. Buyurun, olsun. Mən demək istəyirəm ki, bizim film nümayişləri 3 şəhərdə oldu. Daşkənddə, Almalıq şəhərində, bir də Səmərqənddə. Bizim proqramımız çox gərgin idi, amma çox da maraqlı idi. Mən demək istəyirəm ki, Daşkənddə Nizami Gəncəvi adına pedaqoji universitet var. Artıq ənənədir. Biz elə keçən dəfə də orada görüşmüşdük. Tələbələrlə bu dəfə də getdik ora, o təhsil ocağına və Rafiq Əliyev və Cavid Təvəkkülün dərs filmini nümayiş elədik. Ondan əvvəl müzakirə elədik, danışdıq. Mən sizə deyim ki, mən o reaksiyanı gözləmirdim. Elə alqışlar oldu zalda ki, sonra hətta tələbələr kövrəlib gəlib bizə də çox sağ ol deyirdilər ki, biz onların gələcək sənəti üçün çox vacib məsələlər qaldırılırdı o filmdə və mən şadam ki, həm Qırmızı Bağ, həm Dərs, həm Çölçü, həm Narbağı tamaşaçılar tərəfindən çox maraqla qarşılanır. Həm təqdim etdiyiniz film, həm ustad dərsləri, həm sizinlə ünsiyyət onlar üçün çox səmərəli və faydalı oldu. Bəli, bəli. Burada bir faktı da demək olar ki, biz bəzən özümüz bunu etiraf eləməyə biraz nəsə çətinlik çəkirik, amma onlar kənardan baxanda kənar göz bunu görür. Məsələn, filmin Qırmızı Bağ filminin nümayişindən sonra mənə onların çox gənc və perspektivli rejissoru yaxınlaşdı. Bu yaxında Anapada o baş mükafat alıbdı və filmdən sonra baxıb bəzi nüansları bilməyə, öyrənməyə belə can atırdı. Sonradan bir neçə dəfə də gəldi, biz bir daha onunla görüşdük və təbii ki, onunla Ümid Xamdayevlə bizim əlaqələrimiz olacaq. O həm bizdən öyrənməklə yanaşı, həm də ki, bizim aktyorlarımızı da çəkmək istəyir. Bu hansı faktı mən deyirəm ki, bizim filmlərimiz daha Avropaya, dünya o standartı deyilən bir şey. Bəli, yəni ki, tendensiyalara daha açıqdır. Daha açıqdır. Bəli. Biz həmin o təmayülləri biz daha tez qəbul edirik, bəli, bəli. Artıq tətbiq edirik. Bəli, Ayaz müəllimin sözü ilə desəm, yəni biz kədərli məsələlərə də toxunmaqdan çəkinmirik. Yəni bizi kədərləndirən, bizi narahat eləyən, bugün düşündürən problemləri göstərməkdən çəkinmirik. Yəni ki, bizdə bu mövzu azadlığı var. Və onlar bu şeyləri görəndə təbii ki, çox maraqlanırlar. Bunu necə yaratılıb, bu atmosferi necə qurulub, bu gənc rejissorların həmişə öyrənmək istədiyi mövzulardır. Və bu da bizi sevindirir. Yəni ki, indi sizin də dediyiniz kimi o qədim əlaqələr davam eləyir və biz çox sevinirik ki, bundan sonra da bunun gələcəyi olacaq. Bu görüşlərin, bu əlaqələrin gələcəyi olacaq. İnşallah. Deməli, biz də sizə yenidən görüşəcəyik. Biz də uğurlar arzulayırıq və artıq söhbətimizin sonuna gəlib çatdıq. Almaz xan, buyurun, deyiləsi hansısa bir fikriniz qaldısa biz seçdirik. Biz mən ümid edirəm yenə görüşəcəyik. Çünki ilin sonuna dək mütləq Azərbaycanda Özbəkistan kinosu günləri keçiriləcək və onda bizim azərbaycanlı tamaşaçıları yeni özbək filmlərinə baxacaqlar. Elə isə biz də öz studiyamızda elə Emil Özbəkistandan gələn kinematoqrafçılarla birlikdə, bəli, sizi də gözləyirik. Odur ki, qarşıda nə qalıb?
təxminən 2 ay qalıb və odur ki, bəli, görüşümüz tezliklə olacaq. Nə deyirik ki, biz həmişə sevinirik və şadıq ki, sizi studiyamızda salamlayaq və əlbəttə ki, mədəniyyətimizdə, kinomuzda baş verən bu yeniliklərlə bağlı bizi tanış eləyəsiniz və əlbəttə ki, Səmərqənddən, Daşkənddən gəlibsə, yəqin ki, bizim rejissorumuzun Mirbala müəllimində artıq kifayət qədər yaradıcı materialı var və gülüşündə mən hiss eləyirəm və təşəkkür edirik. Bu səhər bizim studiyamızın qonağı oldunuz. Uğurlar arzulayırıq sizə. Və əlbəttə ki, gözəl bir musiqi indi səslənəcək. Bu musiqini izləyib, daha sonra isə sizinlə sağollaşacağıq. Ürəyimdən keçərlər Eşitdik səsimi, dinlə məni, sevirəm söylə Ürəyimdən keçənləri deyirəm sənlə Eşitdik səsimi, dinlə məni, sevirəm söylə Təşəkkür edirik. Sizi də günə yəqin ki, ruhən, mənəm, bəli. Ovqata daha doğru irələmək, bəli, köməkli elədim. Bir bağlıcı da olsun, yağış deyəsən, hazırda yağmağa başladı. Aha. Bu da aydınlıq. Bu da təbiətin bizə bəxş etdiyi xoşbəxtlikdəndir. Yaradıcılığınızda daha böyük sevincilər diləklə biz minnətdarlığımızı bildirik. Sən mi deyim, çox ovqat bəxş edən insanlarız və gözəl auranız var. Bəli. İstər təbəssümünüz, istər münasibətiniz. Biz yenidən sizlə görüşmək diləyilə bugünlük artıq sağollaşıraq. Çox sağ olun, gəlişinizə görə. Təşəkkür edirik sizə.